Samuqda narkotik və silah saxlamaqda şübhəli bilinən şəxs saxlanılıb. Rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri uğurlu əməliyyat tədbirləri nəticəsində qanunsuz olaraq narkotik vasitə əldə edib. Saxlamaqda şübhəli bilinən, əvvəllər məhkum olunmuş rayon sakini Tahir Bədəlov saxlanılıb. Onun əlində çantaya baxış keçirilən zaman 3 kilogram 640 gram çəkidən narkotik vasitə olan marixuana aşkar edilərək götürülüb. Bundan başqa şübhəli şəxsə məxsus çantadan bir ədəd istifadəyə yararlı lülə və qundağı kəsilmiş tüfəng də aşkarlanıb. 2 ilə yaxın istifadə edirəm. Gözlərim gəldim, axtan eşardım, silah da gördüm var. Gözlərim gəldim Samuq rayonuna. Dedim gedim orada bir balıq yeyim. Bir də orada ağaçlıqsa da olur. Ora ataram onu, silahı da atacağım çölə. Silah mal lazımdır, mal bu lazımdır. Saxlanılan şəxs maddi sübutlarla birlikdə istintaqa təhvil verilib, faktla bağlı araşdırmalar davam etdirilir. Cəmrə Nəsirqızı, Nazir Quliyev, Dünya TV.